and I love the need of love today. Amerikanın Melvin Williams caz qrupu Kürdəmirdə konsert verir. Konsertin açıq havada keçirilməsi nəzərdə tutulsa da, Kürdəmirin 46 dərəcə isti havası bunu əngəllədi. Tamaşaçılar Uşaq Yaradıcılıq Mərkəzə toplaşdı. ABŞ musiqiçiləri Bakıda və regionlarda konsertlərlə yanaşı musiqi dərsləri də keçiblər. Səfər konsertlərində əcnəbilər təkcə özləri çıxış etməyiblər, həm də yerli musiqiçilərlə mahnılarının sintezi göstəriblər. Qrupun vokalisti Melvin deyir ki, onu konsertdəki izdihamdan daha çox Kürdənlidəki tualetlər təəccübləndirib. This is like old... Bu 60-70-ci illərdə Meksikadakı tualetləri xatırladı. Bizim tualetlər yuxarıdadır, burada isə aşağıda. İlk dəfədir belə tualet görürəm mən. Maraqlıdır, belə dayanırsan və suyu belə çəkib təmizləyirsən. Melvin Williams Group 5 həftədir ki, Orta Asiya və Qafqaz turuna çıxıblar. İlk konsertləri Rusiyada olub. Azərbaycandan sonraki səfəri isə Türkmənistanadır. Musiqi turu ABŞ səfirliyinin dəstəyi ilə həyata keçirilir.